vatancı, her şey vatancı, her şey vatancı, her şey vatancı, her şey vatancı. Aysa. Sizdandan baştan gəlib kömək edirlər. Bizdəki qardaşlarım olalım deyir. Vətənə kömək komandası kimi hara lazımdır maşın sürməyə hazırıq. Son günlərdə ölkənin müxtəlif yerlərində əsgərlərimizə dəstək aksiyaları müntəzəm olaraq davam edir. Düşmən mövqeyləri ilə üzbəz olan yerlərdə ciddi hazırlıqlar gedir. Bu hazırlıqlar zamanı avtomobil şinlərinə böyük tələbat yaranıb. Yaranan tələbatı ödəmək üçün könüllü gənclər dayanmadan tədarükə davam edir. Yolüstü sürücülər qrupunun cəbhəyə dəstək aksiyasına olan görüntüləri sizlərə təqdim edirik. Biz burada təkər yığırıq, tıra, təkərdəki ön xəttə əsgər və zabitlərimiz üçün göndəririk. Təkərin təyinatı ön xəttə müdafiəni gücləndirmək üçün atılan, düşmən tərəfindən atılan mərmi və güllələr rezin təkərə dəyərək sürəti 40% qədər azaldır. Əvvəllər kisənin içində qum yığılıb qoyurdu, amma bu daha əlverişlidir. Əlbəttə ola bilir, sağ olsunlar. Elan verən kimi biz qrupda paylaşım edirik. Elan verən kimi sağ olsun qardaşlar, gördüyünüz kimi hamısı gəlib canla başına öz köməyini əsirgəmir həqiqətən, sağ olsunlar. Bir dənə 10 dəqiqə başlayacaq. Qaqalar, bir dənə xahiş edirəm, ana, abi, bir dənə xamur. Gəldi, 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 gəldi. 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 Vətənə kömək komandası kimi. Şamdan başdan gəlib kömək edirlər. Bizdəki qardaşların qolladığındayız. Vətənə kömək komandası kimi, hara lazımdır maşın sürməyə hazırıq, bir vətən evladı kimi. Vətən yolunda qardaş bizdən kimi malımızdan, pulumuzdan, canımızdan da keçməyə hazırıq. Bu da onu demək istəyərdim ki, belə aksiyalarda gəlib qoşulsunlar, vətənə kömək olsunlar. Narusa bir əsgərimizin bir canını qutarmaq kimi deyək, bir necə deyək, bir kömək kimi səngərdə, yəni lazım olan köməkliyi eləmək lazımdır əlimizdən gələn qədər. Vətənə kömək lazımdır qardaş. Bütün qardaşlardan da xahiş edirəm, kömək lazımı qədər, yəni harada lazımdır, orada da kömək eləməyə hazır olsunlar. Bəli, yox deməsinlər bu vətən. Siz niyə yaşayırıq? Bu vətənsin yaşayırıq da qardaş. Vətənə də dar günündə kömək eləmədiksə də bizdən niyə yaşayırıq dedim yəni.